Ümumiyyətlə, sosial şəbəkələrdə alış-veriş edənlərə daima məsləhətlər olub. Onları insanlar xəbərdar etməyə, ayıq olmağa çağırıblar ki, ehtiyatlı olun. Çünki çoxları məhz bu alış-veriş zamanı pullarını ödəyirlər, hesablarına keçirib yatırırlar. Sonradan məlum olur ki, onlar fırıldaqçılardır. Bəli, belə çox olub ki, pul alırlar, sifarişi göndərmirlər. Bəli, son vaxtlar doğrudan da sosial şəbəkələrdə onlayn alış-veriş adı ilə saxta profil açanların sayını artmasaq da paylaşımlar çox edilir. Biz də rast gəlmişik, siz də rast gəlmişsiniz. Bəli, vətəndaşlar sosial şəbəkə hesablarında narazılıqlarını bildirə bilər. Ümumiyyətlə, mən o adamlara deyirəm ki, siz tanımadığınız adama, tanımırsınız, heç öz qardaşınız sizdən 50 manat istəsə ona 50 manat vermirsiniz. Nə bilim, bacınız 50 manat istəyəndə onlara o 50 manatı vermirsə, amma tanımadığınız şəxslərin hesab nömrəsinə 1000 manat, 800 manat, 100 manat yatırımı qoyursunuz ki, onlar bizə nəsə göndərəcək. Ailədə tanıyırsınız, ona 100 manatı etibar etmirsiniz, 50 manatı, 20 manatı, amma tanımadığınız şəxslərə pullar ödəyirsiniz. Və həmin şikayətçilərindən biri Elvar Yahyayevdir. O, Instagramda cütlük geyim adlı səhifədən məhsul sifariş edib. Müştəri etdiyi sifarişlərə görə həmin səhifənin göndərdiyi 42-86-52, nə bilim, ulduz-ulduz-ulduz 57-04 kart nömrəsinə 48 manat azinlə ödəniş edib. Lakin sifariş verdiyi məhsul çatdırılmayıb. Daha sonra o sifariş etdiyi adamlara əlaqə saxlamağa çalışsa da buna nail ola bilməyiblər. Belə hadisələr çoxdur da, deyir ki, ödənişi etməmişdən əvvəl dəqiqləşdirmə apardım. Yəni, Yahyayev deyib, onlar mənə TikTok səhifələrini göndərib, dedilər ki, narahat olmayın, bütün sosial şəbəkələrdə fəaliyyət göstərir ki, bizə inana bilərsiniz. Təəssüf ki, mən də etibar etdim, hazırda heç bir şəkildə səhifəni idarə edənlərlə əlaqə saxlaya bilmirəm. Buna görə də Binəqədi rayon polis idarəsinə müraciət etmişəm. Əzizim, öncədən pulu ödəməmişdən, yəni hər birimizdə bu səhvlər olur, yəni deyə bilmərəm ki, yox, biz etmirik, edirik, amma ehtiyatlı olmaq lazımdır. Yenə də deyirik, öz qardaşımıza, öz bacımıza 100 manatı qıymırıq, etibar etmirik, amma tanımadığımız kəsilərə biz pullarımızı verməyə hazırıq.